Yer məni candan şandırdı, cəfədən yar uşanmaz mı? Aha, gəl. Fələklər yandı ahamdan. Fələklər yandı ahamdan. Muradım şəmi yanmaz mı? Ay zəhd. Qəmi fünha tutardım, dedilər yarə qırrıb şəm. Bilməm, inanar mı, inanmaz mı? Məhəmməd Füzuli. O nədir, o nədir alışdan? Nə? O nədir? Ay, özüm ölüm balacası, yekəs balacası yox. Özüm ölüm, balaca yox idi. Həm də dedim, bə, bir dəfə nə yiyelim, dənə? Üç günü normasıdır bu, üç gün içəcəm, narahat olma. Onda bir istəkən də istəsin. Bir istəkən də içəm. Hə. Bir istəkən də nə olacaq? Ürəyim deyilir, bak, cürt. Düzələsən. Nə olacaq? Düzələsən, hiç günə. Düzələməmişəm kələ, ha? Yaxşı, düzələsən. Bunu sən yanda da içəm. Sən yanda içirəm ki, yani görəsən ki, araq insanı hansı günə salır, hansı vəziyyətə salır. İşmə qazan alaram. Bax ona görə ki, sən mənə bənd olmayı, sən mənə baş qoşma. Amma qazan alaram, qoy gedin bir yarımda saat, bir saat yatım gəlir. Yox, oy, onda günü verir. İstəmirəm, bax gün ortaya kimi işləmişəm, onu da istəmirəm. Yox, gecə. Gedim yatım qurban alaram. İşmə, hələ bundan xeyir tapan olmayı, be qadın.